Amerika Birleşmiş Devletleri'nin Azerbaycan'daki səfiri Mark Levy mətbuat konferansında Amerika'nın azadlığa dəstək haqqında 907-ci düzəlişi 30 il əvvəl qəbul edilmiş qanunun bir hissəsi kimi dəyərləndirib və Bakı ilə Vaşinqton arasındakı münasibətlərdə bunu kiçik faktor adlandırmışlar. 30 il əvvəl mən bu işdə deyildim. Bu qanunvericiliyi düzəldə bilmərəm. Sizə deyə bilərəm ki, hər il biz müəyyən növ təhlükəsizlik yardım göstərmək üçün 907-ci düzəlişdən yayınmağın lazım olmadığı barədə düşünürük. Amma bu hələ nəzərdən keçirilir. Onu da qeyd etməliyəm ki, 907 saylı düzəliş Azərbaycanla əməkdaşlıq etmək üçün görüləcək yeganə iş deyil. Mən hələ də bunun nə üçün inanılmaz dərəcədə vacib olduğunu tam başa düşə bilmirəm. Bu münasibətlərimizin geniş spektrli baxımından və Azərbaycanla qarşılıqlı fəaliyyətimiz baxımından bütün sahələrdə, mədəni, iqtisadi və hətta müəyyən dərəcədə təhlükəsizlik sahəsində əməkdaşlıq baxımından kiçik amildir. Bu, bəzi növ hərbi yardımları məhdudlaşdırır. Azərbaycanın Amerikanın hərbi yardımına ehtiyacı olmadığını bilmirəm. Çox güman ki, yoxdur. Startın sonu. Bir sözlə, səfir Amerikanın tətbiq etdiyi 907-ci düzəlişi qəribə şəkildə izah edərək deyir ki, Azərbaycanın Amerikanın hərbi yardımına ehtiyacı yoxdur. Bəs bu izahat nə dərəcədə ciddi əsaslandırma sahilə bilər? Hərbi siyasi şərhçi Ramil Məmmədli Bakı xəbərə açıqlamasında bildirib ki, hər il Azərbaycana qarşı 907-ci düzəlişin hüquqi qüvvəsi bir illik bloklanır. Bəs hansı məqsədlə Amerika Birləşmiş Ştatları Konqresi 907-ci düzəlişi bir dəfəlik ləğv etmir? Olmaz ki, bu düzəliş bir dəfəlik ləğv olunsun. Təbiidir ki, bunu Azərbaycana təzyiq etmək üçün saxlayırlar. Əgər belə deyilsə, onda Konqres bu düzəlişi ləğv edib Azərbaycanla normal münasibət qursun. Daha ikili standartlar siyasəti aparmasınlar. Erməni lobbisinin fitvası ilə Azərbaycan əleyhinə qəbul edilən 907-ci düzəlişi Azərbaycan ordusunun gücünə görə tətbiq etməyiblər. Vaşinqton bir çox hallarda Azərbaycanı strateji tərəfdaş adlandırır. Əfqanistan və İraq əməliyyatındakı dəstəyə görə minnətdarlıq edir. Ancaq düzəliş sadəcə dondurulur. Onun ləğvi gündəlikdə deyil. Hansı ki, 907-ci düzəliş ilk dəfə 1992-ci ildə Cuya Azərbaycan tərəfindən öz ərazisi Qarabağın işğalı və Ermənistana qarşı blokadanı dayandırmaq məqsədi ilə senator John McCain tərəfindən, daha sonra isə senator John Kerry və erməni lobby təşkilatlarının dəstəyi ilə kongresmen Wayne Owens tərəfindən təşkil edilir. Amerika Cənubi Qafqazın açar dövləti olan Azərbaycandan istifadə etməklə Rusiyaya və İrana qarşı özünün məşqli planlarını həyata keçirmək niyyətindədir. Azərbaycandan isə plazlar üçün istifadə etmək istəyir. Ermənistan bugün özünün yeni faciələrinin astanasındadır. 30 il Rusiya Ermənistanı təpədən dırnağa qədər silahlandırdı. Nəticə nə oldu? İndi isə Ermənistanı bir tərəfdən Fransa, bir tərəfdən də Amerika Birləşmiş Ştatları silahlandırır. Amerikanın Azərbaycana qarşı 907-ci düzəlişi hərəkətə gətirməsi Biden administrasiyasının bəhanələrindən biridir. Azərbaycan ordusunun hərbi dəstəyə ehtiyacının olub-olmadığının bu məsələyə heç bir dəxli yoxdur. Yaxşı olardı ki, səfir belə bir düzəlişin başqa ölkənin ərazilərini işğal edən Ermənistana niyə tətbiq edilmədiyinə aydınlıq gətirəydi. Belə düzəliş onlara yox, məhz bizə tətbiq olunubsa, deməli burada açıq-aşkar qərəzdən söhbət gedə bilər.